Vətən müharibəsi döyüşləri zamanı ağır yaralanan əsgər Balakişiyev Zamin Dadaşoğlu 5 ay sonra hospitalda vəfat edib. Biqaz APA-ya istinadən xəbər verir ki, koma vəziyyətində olan qazinin uzun müddətli müalicəsinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb və o şəhidlik zirvəsinə yüksəlib. Şəhid əsgər martın 8-də Sabirabad rayonunun Qaralar kənd qəbrəstanlığında dəfin olunacaq. Qeyd edək ki, Zamin Balakişiyev Azərbaycan Prezidentinin sərəncamı ilə Laçının azad olunmasına görə medalı ilə təltif edilib.